Azərbaycanlı qanuni oğru, kriminal aləmdə Hacı Beyləqanski kimi tanınan Hacı Baba Talıbxanlı yenidən məhkəmə qarşısına çıxarılacaq. Xəbər verilir ki, Rusiya Federasiyası Cinayət Məcəlləsinin 210.1-ci maddəsi ilə cinayət iyarxiyasında ən yüksək vəzifə tutmaq ittiham olunur. Bu barədə Rusiya İstintaq Komitəsinin Moskva idarəsinin nümayəndəsi məlumat verib. Müstəntiqlərin fikrincə, 2012-ci ildə o, xüsusilə ağır cinayət törətdikdən sonra tazlandırılıb. Cinayət işi ittiham aktının təsdiqi üçün prokurorluğa göndərilib. Daha sonra qanuni oğru məhkəmə qarşısına çıxarılacaq. Qeyd edək ki, Hacı Beyləqanski 2020-ci ildə 19 il müddətinə azadlıqdan məhrum edilib. O, iki və ya daha çox insanın öldürülməsinə cəhd, qətil, qanunsuz silah dövriyyəsi, giriş, hüquq üçün etibarlı sənədlər olmadan Rusiya Federasiyasının dövlət sərhəddini keçməkdə təqsirli bilinib. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.